Anar Məmmədlinin həbs olunmasında ağıl və məntiq əlamətləri axtarmaq xeyli çətindir. Mən sizi başa düşürəm, özüm də burada bir məntiq görmürəm. Amma biz hakimiyyəti başa düşməkdən ötürü onların gözü ilə bəzi hadisələrə baxmaq lazımdır. Birincisi, biz gərək nəzərə alaq ki, Azərbaycan hakimiyyəti zorakı hakimiyyətdir. Deməli, komandadakı bütövlük məhz gücün hesabına təmin olunur. Deməli, birinci şəxs öz mövqeyinin güclü olduğunu nümayiş etdirməlidir ki, ətrafı bütöv qalsın. Deməli, orada dəyərlər, prinsiplər, mənəvi bağlılıq kimi bir faktor yoxdur. Orada güclü olmaq, birlikdə rəqibləri əzmək, birlikdə varlanmaq, birlikdə talan eləmək dəyərləri var. Ona görə də, deməli, Azərbaycan hakimiyyəti heç bir halda o zəiflik görüntüsünü özünə məqbul saya bilmir, onunla barışa bilmir ki, kənarda, xüsusilə də komandasının gözü qarşısında zəif görünə bilər. Qubad İbadoğlunun azad edilməsi və bunun dünya birliyinin israrlı tələblərindən sonra baş verməsi Azərbaycan hakimiyyətini xeyli narahat elədi ki, mümkün olmadı gizlətmək ki, bu iş beynəlxalq birliyin təzyiqi nəticəsində baş verib. Deməli, ona görə, birinci buna görə narahat olmuşdular ki, Qubad bəyin həbsindən sonra Azərbaycan hakimiyyətinin beynəlxalq təzyiqlər qarşısında zəifləməsi görüntüsünü nəsə kompensasiya eləmək lazımdır. Çünki bir daha vurğulayıram, mənəvi gücü olmadığına görə o fiziki gücün parıltısı ilə birliyi saxlayırlar ətraflarında və buna görə də İlham Əliyev öz şəxsi mövqeyinin güclü olduğunu hər zaman ehtiyac duyur ətrafına ispatlamağa. İkincisi, elə bu arada ABŞ Konqresində artıq azərbaycanlı məmurlara qarşı, aralarında nazirlər var, generallar var, deməli, çox yüksək vəzifəli hüquq mühafizə orqanlarının əməkdaşları var, prezident aparatının rəsmiləri var, yüksək ranglı məmurlara, vəzifəli şəxslərə qarşı ünvanlı sanksiyalar anons edildi. Avropa Parlamenti isə bunu hələ siyahı halına salmadı, amma o da bunu eləyəcəyini bəyan elədi. Deməli, bir tərəfdən İlham Əliyevin ətrafındakı həmin bu məmurlar, bu represiyaları həyata keçirdən, bütün bu yanlış, saxta siyasəti icra edən insanlar öz üzərlərində ünvanlı sanksiyaların hədəsini hiss edirlər. O biri tərəfdən gördülər ki, İlham Əliyev hər halda o beynəlxalq təzyiqlərin qarşısında bir addım da olsa geriyə atıb Qubad İbadoğlunu azad elədi. Onların narahatçılığı artmasın deyə həm də hökumətin bir ehtiyacı var idi ki, elə bir addım atsın ki, o beynəlxalq birliyin qarşısında qorxmadığını ilk növbədə öz tərəfdarlarına ispatlamış olsun. Bu daxili faktorlardır. Amma bu məsələnin beynəlxalq ayağı da var. Azərbaycan hakimiyyəti hesab edirdi ki, o Qubad bəyin azad edilməsi ilə beynəlxalq təzyiqləri azaldacaq. Çünki Azərbaycan hakimiyyəti bilirsiniz, insanlar bir şeyi çox deyəndə özü də başlayırlar buna inanmağa. Hətta o yalandırsa da, yalanı da çox deyəndə onu deyən adamlar başlayırlar inanmağa. Azərbaycan hakimiyyəti inanır ki, Qərb üçün, Avropa İttifaqı, ABŞ üçün insan haqlarının öz-özlüyündə böyük bir önəmi yoxdur. Məhz hansısa strateji maraqlara nail olmaqdan ötürü insan haqlarından bəhs edirlər. Və ona görə də fikirləşdilər ki, indi həm Avropa İttifaqının təzyiqləri artıb, həm ABŞ-ın təzyiqləri artıb. Biz də geopolitik məsələlərdə Qərbin maraqlarını təmin edəyərik. Nə idi bu? Azərbaycan hökuməti güman eləyirdi ki, Ermənistanla sülhə razılaşmaqla və Paşinyan hakimiyyətinin devrilməsində Rusiyanın ona həvalə elədiyi o maşa funksiyasını yerinə yetirməməklə beynəlxalq birliklə dil tapa biləcək. Üstəlik, beynəlxalq birliyin xüsusi önəm verdiyi populyar siyasi məhbusların da bir neçəsini azad eləməklə artıq o təzyiqləri zəiflədə biləcək və onlarla oturub danışacaq ki, bizdən bu qədər, bu mərhələdə neft-qaz veririk, bu saat ehtiyacınız var, Ermənistanla sülhə razılaşırıq, ən çox sizin önəm verdiyiniz ictimai-siyasi xadimləri də azad edirik, amma bütövlükdə bizdən o demokratik islahatları tələb etməyin. Azərbaycan hakimiyyəti belə bir alverə ümid edirdi. Amma bu alınmadı. Bunun alınmadığı harada göründü? Qubad bəy azad olunandan sonra, əvvəllər biz nə görmüşdük? Belə populyar siyasi məhbusların azad olunmasından sonra
bir həftə biz təbrik və təşəkkür mesajları alardıq, eşidərdik dünyadan, hər yerdən hökumətin ünvanına bir yarış başlanardı. Hamı, deməli, yetimin papağını alıb sonra özünə qaytarmış, yəni qanunsuz olaraq kimisə həbs eləyib, illərini, aylarını oğurladıqdan sonra azad etməsinə görə çoxlu sayda beynəlxalq təşkilatlar, vəzifəli şəxslər İlham Əliyevə təbrik eləyərdilər, təşəkkür eləyərdilər. İndi nə oldu? İndi də formal olaraq bir cümlə deyildi ki, alqışlayırıq Quba Dibadoğlunun azad olunmasını. Amma dərhal elan olundu ki, bütün qanunsuz, ədalətsiz saxlanılmış şəxslər hamısı azad edilməlidir. Deməli, bu dəfə artıq Azərbaycan hakimiyyəti başa düşdü ki, o alver alınmır. Biz deməli Ermənistanla sülhün və Quba Dibadoğlu və ondan başqa da ola bilsin ki, bir neçə nəfər ən populyar siyasi məhbusların azad edilməsi ilə artıq nail olacağıq ki, beynəlxalq baskılar aradan qalxsın. Azərbaycan hakimiyyəti gördü ki, bu alınmır. Nə tələb edirlər Azərbaycan hakimiyyətindən? Bütün siyasi məhbusların azad edilməsini. Üstəlik tək bunu da yox. Bütün fundamental hüquq və azadlıqların təmin edilməsini. O fundamental hüquq və azadlıqlar da nədir? Media azadlığıdır. Seçki azadlığıdır. Sərbəst toplaşma azadlığıdır. Birləşmək azadlığıdır. Deməli, əgər ölkədə normal müxalif fəaliyyət göstərmək imkanı yoxdursa, normal azad mətbuat yoxdursa, seçkilər keçirilmirsə, necə demək olar ki, fundamental azadlıqlar və hüquqlar təmin olunur? Deməli, onu da tələb edirlər. Azərbaycan hakimiyyəti özü üçün müəyyənləşdirdi ki, bu dəfə beynəlxalq təşkilatların durmaq və kosmetik düzəlişlərlə bizimlə barışmaq kimi fikirləri yoxdur. Ona görə də elə bəri başdan dirənmək lazımdır, qənaətinə gəldilər. Deməli, onsuz da biz müəyyən sayda adamları azad eləsək də, beynəlxalq təşkilatların təzyiqləri azalmayacaq, onlar məmnun olmayacaqlar, onlar hamının azad olmağını tələb edirlər. Bu bölgənin demokratikləşməsini tələb edirlər, hansı ki, rejim üçün bu həyatı təhlükədir axı. Necə yəni demokratikləşmək, necə yəni azad seçki, necə yəni sərbəst toplaşma azadlığı, necə yəni qorxusuz mühit? Bunların hamısını Azərbaycan hakimiyyəti özü üçün bir son kimi, siyasi, belə deyək, intihar kimi qəbul edir. Ona görə də Azərbaycan hakimiyyəti həmin o bizə ilk baxışda məntiqli görünməyən addımı attı. Çünki onların məntiqi bizim başa düşdüyümüz normal məntiqlə bir deyil. Onların məntiqi odur ki, hakimiyyət bacardığı qədər qorxu rejimini ayaqda saxlamalıdır. İnsanlar qorxmalıdır və beynəlxalq təşkilatlar da o mesajı almalıdır ki, biz bu qədərinə razıyıq, istəmirsinizsə kəllə-kəlliyə də gələrik, biz Rusiyaya daha da sıxın, yaxınlaşarıq və qərblə məsafəmizi daha da artırarıq. Bunun mesajı verilir. Ona görə də hesab edirəm ki, əlbəttə ki, bu baş verənlər normal ağıl və məntiqlə başa düşülməsi çətin olsa da, amma Azərbaycan hakimiyyətinin özünə məxsus məntiqi ilə başa düşüləndi və Azərbaycan hakimiyyəti indi beynəlxalq birliyi sınağa çəkir. Nədir bu sınaq? Azərbaycan hakimiyyəti uzun illər bu oyunu beynəlxalq birliklə oynayıb və etiraf eləmək lazımdır ki, babat da oynayıb, beynəlxalq birlik heç də hər zaman prinsipial olmayıb. Bu bileflərlə, bu Rusiyaya çox yaxınlaşaram, üstümüzə gəlməyin, bizdən bu qədər, biz strateji məsələlərdə sizin mənafeyinizi təmin edir, bu qədər yetərdir, bu qədər bəsinizdir. Oyunları uzun illər keçib təəssüf ki, Azərbaycanda. Baxın, bəli, mən bu barədə bir yazı da yazmışdım və beynəlxalq birliyə də müraciət etmişdim ki, indi ritorikanın dəyişməsi yaxşıdır, amma biz 10 illərlə bu barədə danışmışıq. Bütün o görüşdüyümüz diplomatlarla, siyasətçilərlə ki, sizin o bağlı qapılar arxasında insan hüquqları söhbət etməyiniz heç bir fayda vermir. Azərbaycan hakimiyyəti ildən elə aydan aya pisləşir, represivləşir. Siyasi məhbusların sayı artır. Açıq danışmaq lazımdır. Açıq təzyiq eləmək lazımdır Azərbaycan hakimiyyətinə. İndi başlayırlar açıq danışmağa, amma hələ bu da kifayət eləmir. Və mən o yazıda xüsusi vurguladım ki, siyasi məhbuslarla bağlı açıq danışdığınıza görə sağ olun, amma bu yetərli deyil. Azad seçkini gündəmə gətirmək lazımdır. Bu ölkədə azad seçki olmayacaqsa, bu ölkənin parlamentini, prezidentini xalq seçməyəcəksə, bu ölkədə demokratikləşmədən, xalq hakimiyyətindən söhbət gedə bilməz. Sərbəst toplaşma azadlığı dünya tərəfindən gündəmə gətirilməlidir. Bu necə bir Avropa ölkəsidir ki? Bu necə bir
Avropa Şurasına üzv olan ölkədir ki, üzərində bu qədər beynəlxalq öhdəliklər var. Amma Belarusdan sonra ikinci ölkədir ki, bu Avropa qitəsində sərbəst toplaşma azadlığı yoxdur. Bu necə ölkədir? Avropa ölkəsidir. Avropa konvensiyalarını qəbul etmiş ölkədir ki, burada azad mətbuat adına bir institut qalmayıb. Bir qəzet yoxdur. Bir sayt normal fəaliyyət göstərə bilmir. Bir televiziya yoxdur Azərbaycanda fəaliyyət göstərsin. Ona görə də hesab edirəm ki, indi Azərbaycan hakimiyyəti köhnə ənənəsinə sadiq olaraq beynəlxalq birliyi sınağa çəkir ki, onların üzərinə getməklə, onları Rusiya ilə daha da yaxınlaşaram, Rusiyanın əlindən maşa olub sülhü ləngidərəm kimi şantajlarla qorxuda biləcək, yoxsa beynəlxalq birlik nəhayət sabit şəkildə, inamlı şəkildə beynəlxalq öhdəliklərin yerinə yetirilməsini Azərbaycan hakimiyyətindən tələb edəcək. Mənim müşahidəmə görə artıq bu mərhələdə beynəlxalq birliyin geri çəkilmə meyli olmayacaq. Nə ilə bağlıdır bu? Çünki geopolitik olaraq bugün Rusiya-Qərb qarşıdurması həm də Cənubi Qafqazda cərəyan edir. Bilirsiniz, bu Ukraynada bir isti savaş halında cərəyan edir. Amma Cənubi Qafqazda isti savaş olmadan, soyuq savaş halında bu Qərb-Rusiya qarşıdurması cərəyan edir. Və beynəlxalq birliyin, Avropa İttifaqı və ABŞ-ın bu orta dəhlizin keçdiyi, olduqca strateji, coğrafiya olan Cənubi Qafqazda Rusiya hegemoniyasının, avtoritarizmin, tiraniyanın mövcud olması ilə barışmaq kimi bir fikir yoxdur. Və onlar başa düşürlər ki, bölgənin sabit inkişafı, Rusiyanın regiona təsirinin minimuma indirilməsi demokratikləşmə ilə bağlıdır. Yəni, birinci dəfədir ki, son 10 illiklərdə bizim xalqımızın demokratikləşmə arzusu ilə beynəlxalq birliyin geopolitik arzularının, mənafiyələrinin arasında bir uyum var. Üst-üstə düşmə var. Ona görə də hesab edirəm ki, bu mərhələdə deməli, Azərbaycanın demokratikləşməsi ilə bağlı çağırışlar davamlı olacaq və Azərbaycan hakimiyyətinin heç bir belə jesti, qabaqdan gəlmişliyi eləməsi, şantaj eləməsi beynəlxalq birliyi çəkindirməyəcək.